Son illərdə həmin filmlər çəkildikcə mən müşahidə eləməyə başladım və belə qərara gəldim ki, İran-Azərbaycanı kinosu Azərbaycanda o qədər izlənilmir, hadisəyə çevrilmir, müzakirə olunmur. Əslində ümumi olaraq demək olar ki, İran kinosu Azərbaycan kinosu üçün rol model ola bilər. Xüsusilə nəzərə alsaq ki, İran-Azərbaycanı kinosu son illərdə bir yüksəliş dövrü keçir. İntensiv olaraq Azərbaycan türkcəsində onların adlandırdığı kimi filmlər çəkilməyə başlayır və bu fərqli bir era başladıb orada, fərqli bir mərhələ başladıb. Azərbaycan kinosunda da boşluq mərhələsi adlandıra biləcəyimiz bir dövrü geridə qoymuşuq. İndi şərti olaraq bu dövrə axtarış dövrü deyə bilərik. Və mənim iddiam ondan ibarətdir ki, həmin bu axtarış dövrü və ondan sonra İran-Azərbaycanı kinosu ilə Azərbaycan kinosu arasında bir kino körpü qurmaq olar və bundan hər iki tərəf hər mənada mənfəət götürəcək. Amma bunun qarşısında böyük bir əngəl var. Buna da şərti olaraq Araz düyünü deyə bilərik. Gülüstan və Türkmənçay müqaviləsinin hər iki tərəfdə fərqli interpretasiyası, təfsiri böyük bir problem yaradır və bu mədəni sahədə də özünü göstərir. Ölkələr bir-birləri ilə münasibətdə daha həssas yanaşma nümayiş elətdirirlər. Məsələn, nümunə kimi deyə bilərəm, Ərdoğanın hərbi paradda Arazla bağlı dediyi bir şeir böyük bir diplomatik əslində kriz yaratdı İranda və sərt reaksiyalar oldu. 2012-ci ildə də iki Azərbaycanlı şair Azərbaycan xeyrinə casusluq eləmə ittihamı ilə Təbrizdə saxlanılmışdı. Və bütün bunlar bu mədəni əlaqələrin qarşısında bir baryer yaradır. Əlbəttə, bütün baryerləri İran yaratmır. Eyni şəkildə Azərbaycanda da Azərbaycan da isti yanaşmır İran rejissorlarının deyək ki, bura gəlişinə, İran mədəniyyətinin Azərbaycanda müəyyən qədər populyarlaşmasına. Belə deyək, hər iki ölkənin fərqli qorxuları var. Azərbaycanda din qorxusu, İranda isə dil qorxusu və bu qorxu mədəni əlaqələrin, həmin o kövrək mədəni əlaqələrin tez qırılmasına və irəliləməsinə imkan vermir. Son illərdə İranda həm də Azərbaycan dilində, Azərbaycan türkcəsində təhsillə bağlı da böyük yumşalmalar var və hətta belə deyək, eksperimental təhsil başlayıb orada bu illərdə və 2018-ci ildə İranın Mədəniyyət və İslam İrşad naziri Salehi bildirmişdi ki, Azərbaycan türkcəsində kitab yazmaq və film çəkmək, hətta tamaşalar qoymaq istəyən adamların müraciətlərinə sözsüz müsbət cavab veriləcək. Bəzi sosioloqlar bunu İranda dini çətrin dağılması ilə izah eləyir. Artıq milli kimlik inşasında fərqli məsələlər. Bu mövzulara girmək istəməzdim. Amma istənilən halda belə bir proses var və 2018-də bu açıqlama böyük bir təkan verib Azərbaycan türkcəsində filmlərin çəkilməsinə. Digər təəssüf ki, incəsənət növləri ilə o qədər də yaxından tanış deyiləm. Orada hansı proseslər baş verir onu bilmirəm, amma çoxlu yeni filmlər çəkilir və çoxlu yeni rejissorlar səhnəyə çıxır. Məsələn, 5-6 rejissor var ki, onlar artıq Azərbaycan türkcəsində İranda filmlər çəkir və festivallarda iştirak edirlər. 2020-ci ilin Fəcr film festivalında, bu İranın nüfuzlu film festivalıdır, bir qəribə qalmaqal yaşandı. Azərbaycan türkcəsində və farsça çəkilmiş bir film var idi, Atabay filmi. Həmin filmin təqdimat mərasimində jurnalist heyətə belə bir sual ünvanladı ki, İran konstitusiyasına görə farsçanın rəsmi olduğu bir ölkədə niyə insanlar İranda subtitrla film izləməlidir? Yəni Azərbaycan türkcəsində olan filmin hissələri orada subtitr istifadə olunmuşdu və heyətdən ssenarist həmin jurnalistin daha doğrusu sualını faşist düşüncə adlandırmışdı. Bu İranın rəsmi xəbər agentliklərində də tirajlandı, İranda böyük müzakirə olundu və bu qalmaqal əslində heyətin xeyrinə daha çox yozuldu, şərh edildi. Yəni İranda böyük əksəriyyət, hansı ki ciddi nüfuz sahibidir, onlar jurnalistə yox, məhz heyətə haqq verdilər. Yəni bu filmi ərsəyə gətirən ssenaristə və digərlərinə, rejissora. Və bu, həmin o zərif Azərbaycan türkcəsi kinosunun inkişafına əslində həm də böyük bir təkan verdi bu qalmaqal. Biraz təzadlı görünsə də. Əslində isə İranda Azərbaycan türkcəsində
filmlər heç də yeni bir mövzu deyil. 1981-də Vüsal Günləri filmi ilk Azərbaycan türkcəsində film olub İranda və ondan sonra da mütəmadi olaraq filmlər çəkilir və bəzi rejissorlar da yetişib. Onlardan biri də Rıza Siyamidir. Rıza Siyami müxtəlif festivallarda iştirak edib, orada uğurlar qazanıb, eyni zamanda Azərbaycanda olub Rıza Siyami. Bəzi Azərbaycanlı aktyorları öz filmlərində çəkib İranda. Bundan başqa Rıza Siyami Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Sərhədsiz Kino Festivalı çərçivəsində onlarla Azərbaycan türkcəsində çəkilmiş qısa metrajlı film, əsasən qısa metrajlı filmləri tələbələr üçün və digərləri üçün nümayiş elətdirib, həmin müəllifləri dəvət edib Bakıya, müəlliflər öz fikirlərini bölüşüblər və master klasslar təşkil ediblər. Yəni körpünün əslində müəyyən bir hissəsi məhz Rıza Siyami sayəsində qurulub. Bu Rıza Siyami özü də müəyyən filmlər çəkir Azərbaycan türkcəsində İranda. 1990-larda Yədullah Səmədi adlı bir İranlı rejissor peyda oldu. O əslən deyəsən Marağa şəhərindəndir, sonradan Tehrana köçmüş İranlı rejissordur və həmin rejissor belə deyim, İran-Azərbaycanı folkloruna və İran-Azərbaycanı türkcəsində filmlər çəkməyə böyük maraq göstərdi və ona düşünülənin əksinə maneə yaradılmadı. Əksinə ona imkanlar tanındı ki, o bu işləri görə bilsin. Və Azərbaycanda formalaşmış yanlış bir düşüncə var. İranda, Azərbaycan türkcəsində hər hansı bir fəaliyyət böyük baskı görür. Bu Yədullah Səmədi tamamilə zidd əks nümunədir. Səmədi özü yenə həmin o qalmaqallı Fəcr film festivalında ən yaxşı rejissor, ən yaxşı film, ən yaxşı ssenari mükafatlarını alıb. Məsələn, onun Saray və Avtobus filmləri demək olar ki, auditoriyanı doldururdu deyilənə görə həmin dövrdə Təbrizdə və digər şəhərlərdə. İran-Azərbaycanı kinosu deyəndə şübhəsiz ki, ya da əslində İran kinosu deyəndə də yada düşən ən vacib adlardan biri də hazırda Cəfər Pənahidir. Cəfər Pənahi də əslən İranın Azərbaycan adlanan ərazisindəndir və o müxtəlif filmlərində bəzi epizodik olaraq buna vurğu eləyirdi, buna fokus eləyirdi. Amma 300 filmi demək olar ki, İran-Azərbaycan ərazisində çəkildi və onun böyük hissəsi Azərbaycan türkcəsindədir və orada dillə bağlı da müəyyən vurğu var. Digər filmlərin əksinə bu film Bakıda nümayiş etdirildi kinoteatrlarda və mən kinoteatrda filmin nümayişi zamanı çox qəribə bir hadisə ilə rastlaşdım. Filmi izləyən tamaşaçılar hər hansı bir Azərbaycan türkcəsində ifadə olanda ayağa qalxıb həmin o epizodu, həmin filmi, başqa sözlə Cəfər Pənahini alqışlayırdılar. Həm belə bir kuryoz vəziyyətdir, həm də bu mədəni körpüyə olan aclığı göstərən bir məsələdir. Əslində sosial sifariş də var. Yəni rejissorlar və digər kino xadimləri bu barədə işlər görsələr, əslində onları izləyəcək insanlar da var. Əlbəttə bu biraz da milliyyətçi diskursun artıq sahəsinə girişdir. Bundan yayınmaq olar, bu haqqda danışacağam. İranda Azərbaycan türkcəsində filmlər çəkən və müstəqil Azərbaycanda, Azərbaycan Respublikasında da daha çox tanınan rejissorlardan biri Leyla Novruzidir. Leyla Novruzi Mən İsmətəm filmi ilə Azərbaycana, Bakıya ayaq açdı və ondan sonra hətta ona film festivalında münsif kimi iştirak eləmək təklifi də edildi. Səhv eləmirəmsə onu qəbul etdi və burada film festivalında da iştirak elədi. Müxtəlif festivallarda iştirak eləyir, müxtəlif tədbirlərdə çıxışlar eləyir. Leyla Novruzi kifayət qədər də populyardır kino icması arasında. Onun Mən İsmətəm filmi gəlmişdi Azərbaycana. Əslində film təəssüf ki, həmin o marağı yaratmadı, gözlənilən effekti vermədi və hadisə olmadı. Kifayət qədər maraqlı bir mövzudur. Təbrizdə tənha yaşayan demək olar ki, bir qadının küçə heyvanlarını sahiblənməsi, onlara belə deyək, ana qayğısı ilə əhatə eləməsi haqqındadır. Həm qadın özü kifayət qədər yaxşı obrazdır, sənədli filmdir, həm də belə deyək, həmin o atmosfer, filmin özünün ötürdüyü fikirlər kifayət qədər maraqlıdır. Əlbəttə texniki problem açıq-aşkar hiss olunur, buna növbəti blokda danışacağım bu haqda. Amma belə deyim, məzmun baxımından film kifayət qədər yaxşıdır, amma dediyim kimi gözlənilən effekti vermədi, məhdud kino icmasından kənara çıxmadı, danışılmadı, izlənmədi.
Digər bir İranlı rejissor, o da Azərbaycan türkcəsində filmlər çəkir, İsmail Münsifdir. Onun Kömür adlı filmi Azərbaycana gəlib çıxmadı. Bu da məsələn təəssüf yaradan hadisələrdən biridir əslində. Film kifayət qədər maraqlıdır. Film İran Astarasında keçir və orada müxtəlif insanların gündəlik problemləri çox yaxşı formada qabardılır. Həmin filmi TRT almışdı yayım hüququnu və hətta yayımlamışdı və mən rejissorun bir neçə ay bundan əvvəlki müsahibəsində də rastıma çıxdı. O da həm giləy-güzar şəklində, həm də belə arzu şəklində ifadə eləyirdi ki, istəyərdi onun filmləri Azərbaycanda da alınsın, nümayiş etdirilsin. Texniki cəhətdən bu film daha yaxşıdır, amma təəssüf ki, dediyim kimi Azərbaycanda Kömür filmi haqqında danışılmadı. Bu da bir ictimai müzakirə açmadı. Və rejissor həmin müsahibəsində İranda fəaliyyət göstərən, belə deyim, İran Azərbaycanlısı rejissorlarının rastlaşdığı bəzi problemlər haqqında danışır. Əsas problem onun dediyinə görə ondan ibarətdir ki, yerli əhali həmin filmlərə getmir. Yerli əhali, belə deyək, o nəzərdə tutur həmin İran Azərbaycanlılarını, hansı ki, həmin dildə danışırlar, öz dillərində olan filmləri izləmirlər və bu sponsor tapmaq məsələsini müşkilə çevirir. Çünki insanlar filmi satacaqlarından əmin deyirlər, ona görə həmin filmə sponsorluq eləmək niyyətində deyirlər. Bildiyimiz yəni kapitalist sistemin problemləri eynilə İranda da bu özünü göstərir. İsmail Münsifin müsahibəsində bir başqa məqam da var idi. O da həmin İranda Azərbaycan türkcəsində film çəkməyin çətinliklərindən danışanda demişdi ki, rəsmi olaraq bir qadağa yoxdur. Sadəcə olaraq bu tip əngəllər çıxır. Pul tapa bilmirik, texnika tapa bilmirik və yaxud da heyət qura bilmirik və s. və axır. Yeri gəlmişkən Leyla Novruzlu özü də vaxtaşırı bunu ifadə eləyir ki, film çəkmək üçün hər hansı bir rəsmi maneələr yoxdur, amma problem sadəcə olaraq maliyyədə və onun çatışmazlığındadır. Haqqında danışdığım bu kino körpü mənim ilk olaraq ağlıma gəlməyib, ideyası mənə aid deyil əlbəttə. Bundan əvvəl də Azərbaycan və İran-Azərbaycan ilə bütövlükdə İran arasında müəyyən mədəni əlaqələr var. Mən sadəcə bunun daha da inkişaf etdirilə biləcəyindən və bundan hər iki tərəfin qazana biləcəyindən yanayam və bu düşüncədəyəm. Məsələn, belə bir nümunə rastıma çıxdı. Nabat filmində Fatimə adlı İranlı aktrisa iştirak eləyir və Nabat filmi sən demə İran Azərbaycanında müstəqillik dövrü filmləri içində tanınan nadir filmlərdən biridir. Əslində bu yaxşı impulsdur ki, tərəflər nə qədər müştərək layihələr həyata keçirsələr, nə qədər belə deyək, aktyor və yaxud da rejissor alış-verişi etsələr, nə qədər mövzu alış-verişi etsələr, bu filmin daha çox populyarlaşmasına gətirib çıxaracaq. Bundan xüsusilə Azərbaycan qazanacaq sözsüz ki, çünki Azərbaycan kinosunun İran kinosuna verəcəyi xüsusi bir şey yoxdur, amma İran kinosunun Azərbaycan kinosuna qatacağı çox şey var. Müəyyən cəhdlər eləyən insanlar var ki, İrandan istər ssenaristləri, rejissorları və digər kino adamlarını gətirsinlər, Bakıya master-klasslar və kurslar təşkil eləsinlər. Təəssüf ki, bu iki ölkə arasındakı münasibətlərin qeyri-müəyyənliyinə görə dalanı dirənir və müşkilə çevrilir. Amma Azərbaycan Mədəniyyət Nazirliyi 2018-ci ildə səhv eləmirəmsə, Məcid Məcidinin Məhəmməd Allahın Elçisi filmini gətirdi. Bu İranın ən belə deyək böyük büdcəli filmi idi. Azərbaycanda nümayiş etdirildi. Məcid Məcidi özü tədbirə qatıldı və maraqlı bir tədbir alınmışdı yeri gəlmişkən və bu tədbir də əslində İran və Azərbaycan arasında kövrək mədəni körpünün əlamətlərindən biridir. Hansı ki, bundan Azərbaycan tərəfi mütləq şəkildə qazanır və bunu davam elətdirmək də Azərbaycan tərəfindən elə çox şey tələb eləmir. Yəni hətta indiki vəziyyətdə belə bu mədəni əlaqələri genişləndirmək mümkündür. Amma burada belə qəribə bir qorxu var. Məsələn, mən çox sadə formada izah eləyəcəm. Hansısa İran Azərbaycanlısı deyək ki, gəlir Azərbaycana, mətbuat konfransında iştirak eləyir və istər-istəməz ona sualları təxmin eləmək çətin deyil. İranda dil problemi və s. və ilaxır bununla bağlı məsələlər və artıq
bu suallar həmin insanı növbəti səfərdən çəkindirir və yaxud da ümumiyyətlə onun ölkəyə geri qayıtmasını əngəlləyir. Çünki necə ki Azərbaycanda toxunulmaz siyasi mövzular var, onlarda danışmaq olmaz, eləcə də onlardan danışmaq olmaz və Azərbaycanlılar xaricə gedəndə də buna əsasən nəzərə alırlar, əgər rəsmi tədbirdirsə, eləcə də İranlılar üçün eyni dərəcədə bu keçərlidir. Üstəlik, ictimai, belə deyək, mühit olaraq götürsək, bu irredentist yanaşmanı tərk etmədən bu mədəni körpüyə tam olaraq, onun inşasına tam olaraq nail ola bilməliyik. Çünki biz ilk növbədə qəbul eləməliyik ki, həmin rejissorlar İran vətəndaşlarıdır, onlar İran Azərbaycanlıları olduğu qədər də İranlıdırlar, özlərini İranlı kimi identifikasiya eləyirlər, filmlərini İran filmi kimi təqdim eləyirlər, özləri İran rejissorlarıdır və onlardan hər hansı bir milliyətçi davranış, hər hansı bir milliyətçi ritorika, hər hansı bir inqilab, hər hansı bir dəyişiklik, hər hansı bir separatist hərəkətlər gözləmək mənasızdır və bu çox əks effekt yaradır. Biz daha saf, daha hüquqi, daha normal baxışla İran Azərbaycanı ilə daha yaxşı münasibətlər qura biləcəyimiz halda millətçi yanaşma, həmin o ritorika bu körpünü hətta inşa edilməmiş belə dağıdır. Və mən düşünürəm ki, bunun üzərinə daha çox düşünmək olar, daha çox yazmaq olar, bəlkə daha çox təbliğat işi aparmaq olar və nəhayət hər iki tərəfdə, çünki eyni dil danışılır, eyni problemlərdən demək olar ki, əziyyət çəkir insanlar, eyni mədəni köklərə sahibdir və bu əlaqələri qurmaq hər iki tərəfə ancaq fayda verir. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.